Bugün müharibə və hərbi xidmət vəzifələrini yerinə yetirməklə bağlı əlilliyi olan şəxslərə 96 avtomobil təqdim edildi. Qeyd edim ki, bu ilin sonuna dək bu kateqoriyadan olan şəxslərə 400 ədək avtomobil təqdim edilməli idi ki, bugün də 96 avtomobilin təqdim edilməsi ilə bu proses başa çatdı. Açarların təqdim olunması mərasimində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov da iştirak edirdi. Xatırladaq ki, indiyədək bu kateqoriyadan olan şəxslərə 7150-yədək avtomobil təqdim olunub. Dünən evdə, günorta evdə oturmuşdum, telefonuma zəng gəldi. Məlumat verilər ki, səhər saat 11-in yaşında olarsınız burada. Avtomobillərin verilməsi təqdimatı olacaqdır. Biz də bugün gəldik. Həqiqətən o gözlərimizə şahid olduq. İlk öncə bu dövlətimizin başına minnətdarlığımızı bildirir, hörmətli prezident İlham Əliyev cənablarına ki, bu çətin dövrdə əlilləri heç vaxt yaddan çıxarmır. Onların bütün problemini həll eləməkdə ən öndə təşkilatçılığı eləyir ki, qoy heç bir problemləri olmasın. 2016-cı ilin may ayında dövrəyə durmuşduq. Cənab prezidentimizə, qəhrəman əsgərlərimizə Allah sonu sağlıq versin. Sevindirici bir haldır ki, bugün bizə yeni qabı hədiyə verdi. Bizə çalışacağıq ki, ilk maşınla Qarabağımıza. Nazir müavini həmçinin bu kateqoriyadan olan vətəndaşlar üçün digər sahələrdə də sosial dəstək tədbirləri həyata keçirildiyini bildirdi. Son 2 il ərzində cənab prezidentin xüsusi dəstəyi ilə şəhid ailələrinə, müharibə əlilliyi olan şəxslərə xüsusi diqqət göstərilir və 2 il ərzində 1000-dən artıq avtomobil verilmişdir. Bildiyiniz kimi, bununla yanaşı mənzillərin təminatı da davam edir. Bu il rekord sayda mənzil verilmişdir və ümumilikdə şəhid olan, ailə üzvləri olan şəxslərə, müharibəli olan şəxslərə 9000-dən artıq mənzil verir. Bilirsiniz ki, il mürəkkəb oldu, amma buna baxmayaraq artıq 6000-dən artıq vətəndaşımız, şəhid olan, müharibəli olan şəxslər bu sosial dəstək tədbirlərlə əhatə olunmuşdu. 150-dən artıq hərbiçilərimiz reabilitasiya xidməti almışdı. 200-dən artıq reabilitasiya vasitəsi verilmişdir. 800-dən artıq şəhidlərimizin 2000-dən artıq ailə üzvləri müxtəlif pensiya, müavinat, təqaüdlərin təyinatı aparılmışdır. Bu həssas təbəqədən olan 1300-dən artıq vətəndaşımız özünə məşğulluq proqramına cəlb olunmuşdur. 2200-dən artıq vətəndaşımız psixoloji, sosial yardım göstərilmişdir və düşünürük ki, beləliklə biz yekuna 2020-ci ili uğurla yekun vururuq və 21-ci ildə də düşünürük ki, bu proqramlarımız uğurla davam edəcəkdir. Qeyd edək ki, bu ilin sonuna qədər 1500 ədək şəhid ailəsi və Qarabağ müharibəsi əlilinə fərdi və mənzillərin verilməsi nəzərdə tutulub və bu proses də artıq yekunlaşmaq üzrədir.